Mütəmadi olaraq bura iki dəfə birbaşa sahəyə oktyabrın 4-ü və 11-ində həmin o indi sizə təqdim etdiyimiz, edəcəyimiz raketlər, raket zərbəsinə məruz qalıb və ondan sonra da bizim hərbi hava qüvvələrinin havada zərərsizləşdirdiyi daha çox 4 uçan aparat və raketlərin vurulması müşahidə olunub. Düşmənin yəqin ki məqsədi hamıya aydındır. Bu çaxnaşmanın Azərbaycan əhalisi arasında inamsızlığın ümumiyyətlə Azərbaycan iqtisadiyyatına vurulacaq zərbəni yəqin ki nəzərə alıb bura həmin bu strateji obyekti hədəf nöqtəsinə çevirib. Amma mən çox böyük şərəflə demək istəyirəm ki bugün bizim bu cür elektrik stansiyalarımız Azərbaycanda çoxdur. Azərbaycan 20 minlik Azərbaycan energetikləri bugün arxa cəbhədə Ali Baş Komandanın belə bütün göstərişlərini yerinə yetirməyə bir nəfər kimi hamı hazırdır və mən bir şeyə etmək istəyirəm ki, bugün cəmisi Azərbaycanın 15% elektrik enerjisi həmin bu stansiyadan təmin olunur. Əsasən biz bu elektrik stansiyasını ixracat üçün yenidən qurmuşuq. Bilirsiniz ki, Gürcüstan, Türkiyə və Türkiyənin üzərindən Avropa ölkələrinə biz ixrac əməliyyatları keçiririk.